Hamımız həyəcanlıyıq. Operatorlarımız Səbuhi və Elçin, Ağdamla bağlı xatirələri olan müsahibimiz Şahin Əzimov. İndi biz 27 illik həsrətə son qoymağın başlanğıcındayıq. Həm həyəcan, həm sevinç, həm də kədərlə bizi Ağdam Cümə Məscidinə aparan yollara baxıram. Adının mənası günəş şüaları ilə nurlanmış, ağ ev olan Ağdamda uçurulmayan dam qalmayıb. Bir vaxtlar kiminə ev, kiminə iş yeri olan bu binalardan geriyə yalnız sınıq salxaq daşlar qalıb. İlahi, insan da daş üçün, ağac üçün darıxarmı? Biz darıxmışıq, bu məmləkətin, bu yerlərin hər qarışı, hər daşı, hər çınqılı üçün darıxmışıq. Ağdamdan olan ən son görüntülər. Bu başlıq altında bir iki şəkil çıxırdı qarşımıza və biz hər dəfə o şəkillərə yanğı ilə, həsrətlə baxırdıq. Bu, doğulduğumuz torpaqdan böyüdüyümüz evə qədər olan hər şeyə iğnənin ucundan baxmaq idi. Ağrısını da ən çox yurt yuvalarından qovulanlar bilirdi. Nə xoş ki, haqq artıq öz yerini tapdı. Bu torpağın əsl sahibləri artıq onu ürəklə salamlayır. Salam Ağdam! Qarşısında dayanıb Ağdamı ürəklə salamladığımız Cümə Məscidi illərlə ermənilərin təhqirinə məruz qalıb, donuz tövləsinə çevrilib. Özünü dünyaya humanist ölkə kimi sırmağa çalışan Ermənistanın bu vəhşiliyi nə insanlığa, nə dinə, nə də imana sığır. Ağdam rayonunun inzibati mərkəzində yerləşən Cümə Məscidi Kərbəlayı Səfixan Qarabağı adlı memar tərəfindən 1868-1870-ci illərdə tikilib. Qarabağın özünə məxsus dini memarlığının örnəklərindən sayılıb. Günbəz, tağ və tağbəndləri olan məscidin daşdan tikilmiş kubik tutumu Qarabağ zonası üçün ənənəvi olan 4 enişli bütöv çardaqla örtülüb. Çardağın şimal fazada çıxan uclarından kərpiç minarələr yüksəlir. Minarələrin incə silindirik tutumları üfüqi kəmərlərlə hissələrə bölünüb və hər hissənin səthi kərpiç örgüsündən yaranmış sadə naxışlarla üzlənib. Məscidin təkcə xarici hissəsi yox, həm də daxili hissəsi. Divarları, sütunları sökülüb, dağılıb. Bəzi yerlərdə iri oyuqlar da var. Hazırda siz onları kadrlarda görürsünüz. İllər ərzində ermənilər təkcə bunlarla kifayətlənməyiblər, həm də məscidin içərisində olan bütün abadanlıqları talan ediblər. Talanı, işğalı, yalanı özlərinə peşə edən ermənilər insanlarımızla yanaşı ibadət yerlərimizə də qənim kəsiliblər. Uçulub dağılmış tavan, bütün vəhşiliklərə rəğmən əzəmətini qorumağa çalışan sütunlar da bunu sübut edir. Məscidin minarəsindən Ağdamı seyr edirik. Ancaq qarşılaşdığımız mənzərə heç də ürək açan deyil. Çünki ermənilər illər ərzində bu torpaqda sözün həqiqi mənasında daşı daş üstə qoymayıblar. Vaxtilə Azərbaycanın ən varlı rayonu olan Ağdamın yerində indi xarabalıqlar qalıb. Yaşayış evləri, ictimai binalar, məktəblər, uşaq bağçaları, xəstəxanalar və istehsalat müəssisələri dağıdılıb, yandırılıb. Biz indi vəhşiliyi hər daşda, hər izdə görünən düşmənin zənnində yanılmasının sevincini yaşayırıq. Çünki bu minarədən yenə azan səsləri ucalır, yenə tanrıya açılmış əllərlə dua edilir. Mən də bu günü bizə yaşadan şəhidlərin ruhuna dua oxuyub çıxıram məsciddən. Məkanınız cənnət olsun, vətən oğulları. Gördüyünüz bu dəmir parçası da Ağdamın məşhur çay evindən qalan yeganə qalıqdır, belə deyək. Çünki çay evi yerlə yeksan edilib. Halbuki həmin çay evinin tikintisinə vaxtilə 100 tona yaxın metal konstruksiyadan istifadə olunmuşdu. Və o çay evinin, o dillərə dastan olan çay evinin bu kökə salınması ermənilərin nə qədər vandal, nə qədər barbar olduğunu bir daha sübut edir. Bəli, indi bir parça dəmir qalan çay evi vaxtilə bu cür olub. Hər şeyi məhv edən ermənilər qəbristanlıqları da dağıdıblar.
Ağdamın ən böyük qəbristanlığı olan Qarağacı qəbristanlığıdır. Burada bir dənə də olsun dağıdılmayan məzar daşı tapmaq mümkün deyil. Ermənilər məzarlığın yolun digər tərəfində olan hissəsini də yerlə yeksan edib, yerində əkin sahəsi salıblar. Qarağacı qəbristanlığı şəhərin cənub istiqamətində yerləşir və qədim tarixə malik olması ilə məşhurdur. Ermənilərin tarixin izini silmək üçün etdiyi bu vəhşiliyi sözlə ifadə etməkdə çətinlik çəkirəm. Bəlkə də dünyanın heç bir ölkəsi bu qədər aciz, bu qədər məkirli düşmənlə üz-üzə qalmayıb. Növbəti istiqamətimiz Ağdamın Şəhidlər Xiyabanıdır. Sujetimizin əvvəlində adını çəkdiyim Şahin Əzimovun ən çox görmək istədiyi yer. Ağdam torpağına gəlmişəm. Bu Ağdam torpağında mənim şəhidlərimin, atamın, anamın məzarı Ağdamdadır. İndi bu mənim gəlişimdə atamın, anamın ruhu daşadı ki, mən onların ziyarətinə gəlmişəm Ağdam torpağına. Hər zərrəsində şəhid qanı olan bu məzarlığın da aqibəti insanın ürəyini sızladır. Milli qəhrəman Allahverdi Bağırovun məzarı başında dayanıb düşünürəm. Birinci Qarabağ müharibəsində mən müharibənin ağırlığını tam dərk edəcək yaşda deyildim. Amma bilirdim ki, kimlərsə bizim üçün can verir, kimlərsə bu ölkə üçün ailəsindən, əzizlərindən vaz keçir. 1992-ci ildə şəhid olan Ruslan adlı bu uşağın parça-parça edilən məzardaşı da bütün dünyaya nə qədər vəhşi düşmənlə üz-üzə olduğumuzu sübut etməyə bəs edir. Döyüşlər gedən zaman buranı şəhid olanları gətdik, burada dəfn edirdik. Yəni burada yüzlərlə, 200-lərlə şəhid var idi. İndi buyurub baxa bilərsiniz, şəhid məzarlarıdır, hamısı açıqdır, hamısı. Bunlar vəhşi bir xalq mı deyim, vəhşi bir insanlar mı deyim. Bunlar insan deyil de. Burada qəbirlər var idi ki, bura qıpqırmızı qələmfirlə, qırmızı ipəklərdir, hamısının üstü. Qəbir qəbirə bax, belə bitişmişdi, qardaşıdır hamısı. Döyüşən oğlan hamısı bir-birinə qardaşıdır. Erməni kafırlar mı deyim, gavırlar mı deyim, buyurun baxın, nə günə qovublar, nə günə salıblar. Şahin Əzimov Xocalıda öldürülən ata və anasının məzarını ziyarət edəndə 17 yaş olub. Bugün 30 ilə yaxın ürəyində gəzdirdiyi 10 iskili unutmaq istəyirdi. Valideynlərinin məzarı başında dayanıb, onların ruhuna dua oxumaq istəyirdi. Amma... 92-ci il martın 1-i valideynlərimi gətirdik və bura dəfn eləmək, bu şəhidlər xiyabanında dəfn eləmək. 3-cü sıra təxmin eləyə durmuşam buradadır, amma qəbirdən bir əsar əlamət yoxdur. Qəbri dağıdıb məzar daşını oğurlayan, şəhidlərin sümüklərini belə məzarından çıxarana insan demək mümkündürmü? Elə bu sualı düşünə-düşünə Ağdamla sağollaşırıq. Səni yenidən binaları bərpa edilmiş, evlərində işıq yanan, ocağında qazan qaynayan, küçələrində uşaqlar oynayan kimi görmək istəyirəm, əziz Ağdam. Ruhəngiz Acızadə, Səbuhi İbrahimov, Elçin Rəhimoğlu, Ağdam.